Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Videolarımız gecikirdi və vaxt tapıb yenidən 5-ci sinif dərsliyinin, yeni dərsliyinin növbəti mövzusunu izah edirik. Bu mövzu bizə köhnə kitablardan tanışdır, təcrid qanı lazımdır, mətnidir. Təcrid qanı lazımdır, mətnin yəqin ki, siz oxumusunuz, artıq mənim burada videoda oxumağıma ehtiyac yoxdur, çünki mən də oxumuşam sizinlə bərabər. Gəlin birbaşa çalışmalarımıza keçək. Çalışmalarımıza görə birinci çalışmamız nədir? Söz boğçasından yaxın mənalı söz seçməklə sıralar davam edir. Boylu, buxunlu, qamətli, baxın burada cüssəli var. Cüssəli. Bacarıqsız, qabiliyyətsiz, burada uyğun olan fərsiz var. Fərsiz. Ağarmaq, rəngi qaçmaq, avazmaq olmalıdır. Avazmaq. Maq. Və acıq, hirs, o biri də hikkə. Olacaq bir-birinə sinonim sözlərdir. Hikkə, hikkə, hikkə. Aha, növbəti sualımız bizim. Biri verilmiş sözün mənasına uyğun deyil. Pərəstiş etmək, özünə, belə deyək də, baxın, ideallaşdırmaq ola bilər, müvəffəq olmaq əldə etmək ola bilər, bunların heç biri ola bilməz. Uyğun, uyğun deyil istəyir, müvəffəq olmaq naildir, bu olmaz. Özünə nümunə saymaq olar, pərəstiş edirdi, özünə güvənirdi, güvənmək olmaz. Deməli, cavabımız birində C, ikisində də C variantı da, C variantı uyğun deyil. Burada, daha doğrusu, burada B variantı uyğun deyil, ikincidə də C variantı uyğun deyil. Növbəti sualımız bizim, söz boğçasındakı hansı sözün verilmiş izaha uyğundur? Xəstə və ya yaralara vurmaq üçün öz qanını könlü verən adama nə deyirlər? Donor. Biz bunu yuxarıdakı mətində də gördük. Kontekstdən çıxış edərək ölüm dirim məsələsi, iki ayağını bir başmağa dirəmək ifadələrini izah edin. Baxın, ölüm dirim məsələsi nə deməkdir? Yəni, necə başa düşülə bilər? Gəlin ona birinci baxaq. Və ikinci də bizim iki ayağını bir başmağa dirəmək. Demək, ölüm dirim məsələsi, yəni sonunda sadəcə bir oyundur da. Biz yəni qalib gələ də bilərik, gəlməyə də bilərik. Ölüm dirimdəsə, yəni biri ölməlidir, biri qalmalıdır. Yəni, o, belə deyək də, açıq şəkildə belə izah verə bilərik. Yəni, sonda ölüm itim yoxdur, yəni, sadəcə bir oyundur. Növbəti sözümüzsə bizim birləşməmiz, iki ayağını bir başmağa dirəmək. Yalar, yəni, bu, öz dediyindən dönməməkdir. Yəni, burada deyir ki, iki ayağını bir başmağa dirədi ki, yox, mən qan verməliyəm, siz məndən qanı götürməlisiniz. Yəni, məcbur etmək, öz fikrindən dönməmək mənasında olur. Növbəti sualımız bizim ikinci tapşırığın A bəndi. Mətində altından xətt çəkilmiş cümlələri bir daha oxuyun. Burada ifadə olunan fikir hansı epizodda öz təsdiqini tapır? Gəlin birinci burada görək, mətində altından xətt çəkilmiş fikir hardadır? Bəlkə Səlimin elə cəhətləri var ki, yaxşı futbol oynadı, bəli. Çünki Səlim nə eləmişdi? Səlim getmişdi, baxın, qan vermişdi. Görürsünüz, Səlim axırda, baxın, Alma və salam. Başqa donor yox idi. Məcbur qalıb Səlimdən qaladılar. Səlim, yəni dostunun atasına kömək eləyir. Hətta, bax, birdən donor tapılmaz. Düşünür ki, birdən donor tapılmaz. Mənim qanım uyğundur. Qoy, gedim mən qan verim. Növbəti çalışma. Obrazların nitqində, nitqinə əsasən xarakteri haqqında mülahizələrinizi söyləyin. Məndən başqa qanım bura qrupda olan yoxdur ki, bir də ki, kimdir o uşaqdan qan götürən? Bunu deyən kim idi? Birinci oğlanın adı nə idi? Biri Səlim idi, digər oğlanın adı nə idi? Adı nə idi? Adı yadından çıxdı onun. Mustafa. Mustafa bəli. Mustafa biraz səhlənkar idi. Yəni, onun qanı uyğun ola-ola. Dedik, kimdir? Necə, bir vec idi, bir yerdə artıq vecinə olmadı ki, qan bəlkə atası, bəlkə tanıdığı biridir və yaxud, yəni bəlkə götürənlər, necə ki, Səlim getmişdi, amma orada götürmüşlər. Baxın, ana dur gedək, bu məsuliyyətlidir. Məsuliyyətlidir. Amma bu isə biraz səhlənkar ola bilər. Müzakirə. Mətnin məzmundan çıxış edərək verilən fikirləri əsaslandırın. Mustafa bəzən kobud davransa da hərəkətini haqq qazandırmaq olar. Və necə olar? Həm uşaqdırlar, əsəbləşib hər hansı bir qərar verə bilər də. Yəni, oyundur deyə, oyun oynayanda, hər kəs uduzanda müəyyən əsəbi qərarlar verə bilir. Ona görə biz də bunu əsəblə əlaqələndirə bilərik. Səlim əsəbi idi, əsəbi yazaq sadəcə. Yəni, oyuna görə əsəbləşmişdi. Səlim təbiətcə sakit olsa, daxilən daha güclüdür. Çünki
O səbirli davrana bilir. Çünki səbirlidir. Baxın, səbirli davrana bilir. Doğru qərarlar verə bilir. Məsuliyyətlidir. Yəni tələskən deyil. Bu kimi fikirlər yaza bilərsiniz. Belə deyim, bu tip suallarda daha çox sizin mətndən çıxartdığınız nəticələr daha uyğun olar. Yəni yalnız mənim fikirlərimi deyil, öz fikirlərinizi yaza bilərsiniz. Məsələn, mətn planını qurun, qurduğunuz plan əsasında mətni nəql edin. Burada nə ola bilər? Məsələn, mətn planını özü üçün hissələrə bölün. Giriş əsas nəticə olaraq. Birinci yaza bilərsiniz, məsələn, futbol oyunu yaza bilərsiniz. Futbol oyununda baş vermişdi çünki birinci. Sonra televiziyada verilən xəbər. Üçüncü qrup donorun axtarılması və sonda Mustafa'nın atasının həyata qayıtması kimi başlıqlar verə bilərsiniz. Yenə deyirəm, bu kimi suallar, uşaqlar, sizin təxəyyül gücünüzdə qalıb ki, bunların hamısını mən bəzilərini bunlar yazmıram. Çünki siz də öz təxəyyülünüzü işə salın və necə deyərlər, müəllimə doğru cavablar verin və yaxud hər hansı bir cavab düzgün olmazsa müəllim sizi düzgün cavaba yönləndirə biləcək. Özünüz hansı qan qrupuna aid olduğunuzu bilirsinizmi? Sizcə nə üçün hər bir adamın şəxsiyyət vəsiqəsində onun qan qrupu qeyd olunur? Baxın, fikir versəniz şəxsiyyət vəsiqələrinə. Üzürlü, sana kartından uzaqlaşdım biraz. Deməli, fikir verin şəxsiyyət vəsiqələrində qan qrupları yazılır. Qan qrup, düşünün ki, siz yazılmayıb, amma kiməsə qan lazımdır. Həmən zaman sizin qanınızın qrupun yoxlanmağa vaxt gedə bilər. Və ya hər kəs, məsələn, kimsə xəstə ola bilər, həmin zaman qan lazım ola bilər. Vaxt olmaz onun qanının qrupun yoxlamağa və məcbur onun şəxsiyyət vəsiqəsinə baxırlar ki, o hansı qan qrupudur. Məsələn, mən ikinci qan qrupuyam. Burada müsbət də deyirlər ki, müsbət qan qrupuyam. Növbəti, orqanizm üçün qan qrupları. Orqanizm üçün qanın böyük əhəmiyyəti var. O, bütün orqanları qidalandırır və onların fəaliyyətini təmin edir. İnsan müəyyən səbəblərdən qan itirərsə, sağlamlığına təhlükə yaranır. Belə hallarda xəstəyə qan köçürülür. Bəs qan köçürmə necə həyata keçirilir? Hər bir insan istənilən xəstəyə qan verə bilərmi? Donorlarda xəstənin qan qrupları arasında uyğunluq olmasa bu mümkün deyil. İnsanlarda mənfi və müsbət rezusluğu olmaqla 4 qan qrupu var. Dünya ərazisində 85% müsbət, 15% isə mənfi rezusluğu qan qrupuna aiddir. Təbabətdə mənfi rezusluğu qana çox ehtiyac olur. Çünki belə qan olan xəstələr yalnız mənfi rezusluğu qan qəbul edə bilirlər. Rezus sözü, baxın, rezus sözündə burada siz üçün mənasını verib, makaka rezus adlı meymun cinsinin adından götürüb, alimlər ilk dəfə bu meymun üzərində araşdırma apararkən rezus faktorunu aşkar ediblər. Gəlin buradan belə bir mətn oxuyaq. Daha doğrusu belə bir nəticə çıxaraq ki, qan verə bilən qruplar. Qanı qəbul edə bilir. 1, 2, 3 və 4-cü qruplar. Demə, birinci qrup bütün qruplara qan verə bilir, amma qan qəbul edir yalnız birinci qruptan. İkinci qrup yalnız deməli 2 və 4-ə qan verə bilir. Qan qəbul edir 1 və 2-dən. Üçüncü qrup 3 və 4-ə qan verə bilir və qan qəbul edir 1 və 3-dən. Dördüncü qrupsa bütün qruplara yalnız dördüncü qrupa qan verə bilir, amma qan qəbul edə bilir. Yalnız yox, bütün qruplardan qan qəbul edə bilir. Məsələ qan qəbul etmə deyil uşaqlar, məsələ həm də rezusun üst üstə düşməsidir. Burada bu mətni əlaqələndirə bilərik ki, dünyada 4 qan qrupu var və bu qan qrupları necə ayrılır və hansı birinci qrup hansı qruplara, ikinci qrup hansı qruplara qan verə bilər və yaxud birinci qrup yalnız necə deyirlər, qan əldə etmək üçün birinci qrup qana ehtiyac olur. Bu cədvələ əsasən mətni özünüz də davam elətdirə bilərsiniz. Belə deyək, mən ümumiyyətlə bundan əvvəlki toplu izahlarında, istiqlarda biraz bütün cavabları sizə ötürməyin əleyhinəyəm. Sadəcə sizdə mətn haqqında müəyyən məlumat yaratmağa çalışıram. Hansı xüsusi izahlar varsa onları verməyə çalışıram ki, çünki siz özünüz də nəsə beyninizi inkişaf etdirə biləsiniz. Hamısını köçürmüş olmayasınız. Mətni aşağıdakı plana uyğun davam etdirib yazın. Mustafa'nın etirafı, ata ilə görüş, ayrılmaz dostlar. Aha, Mustafa'nın etirafı ola bilər ki, Mustafa deyə bilər ki, mən təəssüf ki, sənin haqqında belə düşünmürdüm. Mən yalnız oyuna görə əsəbi idim və sənin haqqında mənfi fikirlərdəydim. Birlikdə atasının yanına getdilər. Atası Səlimə təşəkkür elədi. Onların dostluğun yaxşı olduğunu vurguladı və dostlar gündə tanınar deyə öz oğluna məsləhət verdi və oğlanlar da davamlı olaraq dost oldular. Və bununla da mətni bu haqda fikirlər əlavə edib mətni davam etdirə bilərsiniz. Çoxmənalı sözlər, amonimlər.
Cümlələrdəki göz sözünün həqiqi məcazi mənada işləndiyini müəyyən edin. Onlar arasında məna yaxınlığını izah edin. Qızın gözü bağın həqiqidir. Həqiqi. Bulağın gözü dubduru, bu məcazidir. Zidir. Dolabın gözü də məcazi. Bu zih. Məcazi. Nəyə görə? Baxın, burada qayda verib bizə ki, dildə olan bəzi sözlər həqiqi məna ilə yanaşı məcazi mənada bildirir. Məsələn, insanın burnu, gəminin burnu, ayaqqabının burnu. Belə sözlər çoxmənalı sözlər adlanır. Çoxmənalı sözün mənaları arasında yaxınlıq olur. Yəni, biz gözü görmək üçün yəni, istifadə edirik. Bulağın gözü, göz dediyimiz, yəni rəfin, daha doğrusu, dolabın gözü ilə bulağın gözü. Necə insanın üzərində göz, baxın, bir üz çəkək, üz çəkək, üzdə bir dənə burada, bir dənə burada belə xətt kimi görürük. Eyni şeyi biz, məsələn, belə bir bulaq çəksək, bulaqda iki dənə su gələn yer olsa, göz oxşuyur. Dolab çəksək, dolab belə yerə bölürük, bir dənə belə, bura bir göz olur, bura bir göz olur. Yəni, müəyyən bənzətmə əsasında söz həqiqi mənasından törəyən mənasıdır və məcazi məna bildirir, çox mənalı sözləri əmələ gətirir. Gəlin belə deyək, burada burun sözünü verib bizə. Şəkillərə burun sözünün mənaları arasında yaxınlığı. Baxın, oğlanın burnu, yəni başın ucu hissəsidir. Ayaqqabının ucu hissəsi burundur, gəminin ucu hissəsi, o da onun burnudur. Deməli, çox mənalı sözdür, məcazi mənalı. Burada nəfəs almaq üçün, amma burada bənzətdiyinə görə biz bundan çox mənalılıq əmələ gətirmişik. Cümlələrdə fərqləndirilmiş sözlərin mənaları arasında yaxınlıqları izah edin. Ana körpənin ağzını sildi, qapının ağzını ot basmışdı. Buna baxın, məcazidir. Bu, buna bağlı məcazidir. Çünki körpənin ağzı, yəni insanın ağzı həqiqi mənadadır. Yəni, açılıb bağlanan yemək yiyilən yerdirsə, qapının ağzı, qapı açılıb bağlanan yer olduğuna görə onu ağza bənzədirlər. Piyada yolu keçdi, burada həqiqi mənadadır. Bu həqiqi, bu məcazi. Bu həqiqi həyat yolu məcazidir, çünki bənzətmə ilə yaradılıb. Dağın ətəyi məcazidir, amma paltarın ətəyi həqiqidir. Paltarın ətəyi dediyimiz, paltarda olanda ən aşağı yeri necə ətəy salınırsa, dağın da ən aşağı yeri ətəy sayılır. Körpənin üzü gülürdü, körpənin üzü həqiqətən görürük, üzdü. Yəni, görünən bir hissədir həqiqi. Düzdür, insanın üzündə nə bilim, göz, qaş, yəni, üz, dil, dodaq, bunlar olursa, amma çayın üzündə görünən hissədir. İlk gördüyümüz isə üz deyirik. Ona görə məcazi mənalı və çox mənalılıq əmələ gətirib. Növbəti qaydamız ki, amonimlərdir. Dildə eyni cür deyilən və yazılan sözlər var. Onların mənaları arasında yaxınlıq olmur. Bu, nə deyəmək, yeni bir əqrəb. Deməli, hər hansı əşəratdır. Bir də əqrəb saatın əqrəbidir. Ümumiyyətlə, belə deyək, yazılışı və deyilişi eyni. Mənaları fərqli olan sözlərə amonimlər deyilir. Mənalar və çox mənalı sözdən fərqli olaraq baxın, çayın üzü burada məcazidir, bu həqiqidir. Amma burada əqrəb, hər iki mənası həqiqidir. Amonimin hər iki mənası həqiqi olmalıdır və bir-birindən tamamilə fərqli olmalıdır. Heç bənzətmə də ola bilməz. Bəzən eyni, bəzən müxtəlif niksələrinə aid ola bilər, amma çox mənalı sözlər, baxın, burada yazıbmı yoxsa yox, çox mənalı sözlər, çox mənalı söz, söz həmişə eyni nitq hissəsinə aid olur. Növbəti çalışmamız bizim cümlələrdə fərqləndirilmiş sözlərin mənalarını izah edin. Onların amonim olduğunu. Baxın, qələbə münasibətlə toplardan bu silah növüdür. Havaya yayılma atəşi açıldı. Gənc futbolçunun zərblə vurduğu top, bu da futbolda oynanılan topdur. Tamamilə bir-birindən fərqlidir, amonimlik yaradır. Bizim bağda müxtəlif meyvə ağacları var. Yəni, bu bağ, meyvələr yetişən bağ, ağaclar olan bağ. Bir də ayaqqabının bağı, bu da tamamilə fərqli mənadır. Yəni, ipi deyirik, həm də bəzən istifadə edirik. Bu da omonimə aiddir. Növbəti görək çalışmadır, yoxsa növbəti mətindir, növbəti videoda görüşərik, hələlik.